Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Studiyada sizinlə mənəm Günel İbadova. Xatırladım ki, xəbərlərə Baku City Hospitalın uroloq-androloqu Miriki Mətqiyasovun sponsorluğu ilə baxırsınız. Keçid edək xəbərlərimizə. Ölkəmizdə COVID-19 ilə bağlı iqlim dəyişikliyinə həsr olunan bir sıra tədbirlər davam edir. Onlardan birində Azərbaycanda Ümumdünya Səhiyyə Təşkilatının nümayəndəsi olan doktor Handə Harmancı danışıb. Baxaq görək, o, səhiyyə işçilərinin funksionallığının möhkəmləndirilməsi və çoxşahəli olmasının vacibliyini nə ilə izah edir? İqlimə dəyişikliyinin təsirlərinə dayanıqlı səhiyyə işçi qüvvəsindən danışarkən, biz tez-tez onların klinik bacarıqlar haqqında düşünürük. Lakin biz ictimai səhiyyə bacarıqları, o cümlədən ilkin səhiyyə işçilərinin ictimai səhiyyə funksiyalarının gücləndirilməsinə də xüsusi diqqət yetirməliyik deyə, 18 iyunda Bakıda başlayan sağlam gələcəklərin proqnozlaşdırılması qlobal sammitində Ümumdünya Səhiyyə Təşkilatının Azərbaycandakı nümayəndəsi doktor Handə Harmancı deyib. İqlim dəyişikliklərinə hazır səhiyyə işçi qüvvəsinin yaradılmasına yeni yanaşmalar panelində çıxış edən Harmancı, bu sahədəki fəaliyyətinin ilk addımı kimi səhiyyə işçi qüvvəsinin iqlim dəyişikliyinin real olduğuna, sağlamlığımıza təsir etdiyinə və bizim kollektiv fəaliyyətlə bunu düzəldə biləcəyimizə inandırmağın vacibliyini vurğulayıb. Qeyd edək ki, hər il COP-dan əvvəl Beynəlxalq İqlim və Səhiyyə İctimaiyyəti Koalisiyası tərəfindən keçirilən sammitin məqsədi İqlim dəyişikliyi və onun insan sağlamlığına təsirlərini müzakirə etmək üçün maraqlı tərəfləri bir araya toplamaq, eləcə də məlumatlılıqdan fəaliyyətə birlikdə hərəkət etmək imkanlarını müəyyən etməkdir. İstənilən xəstəlikdə ən vacib olan doğru diaqnozdur. Əgər müasir cihazlarla və ən peşəkar oftalmoloqların müayinəsindən keçmək istəyirsinizsə, o zaman Baku City Hospitala müraciət edə bilərsiniz. Leyda Kazımova hansı müayinə üsulları və ən müasir cihazlarla Baku City Hospitalda göz müayinəsi aparılır? Sualının cavabını verib birlikdə izləyək. Oftalmoloq cərrah Leyda Kazımova Baku City Hospitalda mövcud olan ən müasir göz müayinəsi avadanlıqlarından bəhs edib. Həkim, Səhiyyə Televiziyası və Xəzər FM-in birgə layihəsi olan radioterapiya verilişində vaxtında müayinənin nə qədər vacib olduğundan da bəhs edib. Oftalmologiyada mövcud olan müayinə üsulların çoxu Baku City Hospital klinikasında, oftalmologiya şöbəsində var. Ultrasəs müayinəsi olsun, gözün ultrasəs müayinəsi bilirsiniz ki, çox vacib olan müayinə üsuludur. Bildiyiniz ultrasəs müayinəsi, hamı bunu uzi kimi bilir. Bütün orqanları necə ki uzi edib qatlarını, orada olan dəyişikliklərini, destruktiv dəyişikliklərini görə biliriksə, əlbəttə ki, gözdə də biz onu müşahidə edirik. Çünki ifrat yetişmiş katarakta zamanı gözdə gemoftalin bütün qatlarını qan əhatə edirsə, biz başqa şəffaf mühitlərlə çalışan müayinə üsulları istifadə edə bilmirik. Bu zaman yalnız ultrasəs müayinəsini tətbiq etməliyik, icra etməliyik ki, doğru diaqnoz qoya bilək. Optika giriş tomografiya, gözün tomografiyası mövcuddur ki, gözün bütün qatlarını daha nazik lay-lay kəsilmiş KT müayirəsi bunu bilir. Amma sırf göz üçün ayrıcadır. Gözün tomografiyasıdır, bəli, o mövcuddur və gözün sinirini, toruzu qişasını, ön segmentini belə gözün ön qatını, buynuz qişanının qalınlığını, hətta yaş pərdənin belə pozulmasını müşahidə edən, glaukomanı qara suyun erkən mərhələsini aşkar edən müayinə üsullarımız mövcuddur. Və əlbəttə ki, qara suyun ilkin mərhələsində bilinən göz təzyiqi ölçən tonometriya üsulumuz, refraktometriya gözün deməli şüa sındırma qabiliyyətini, gücünü aşkar edən müayinə üsulları, gözün rəngli görməsini müayinə edən, gözün itiliyini müayinə edən, gözün perimetriyasını, görmə sahəsini müşahidə edən bir çox müayinə üsullarımız mövcuddur. Cərrah oftalmoloq Leyda Kazımova bəzən valideynlərin uzun müddət övladlarının gözlərinin zəif olduğundan bir xəbərliyinə diqqət çəkib. Həkim bildirib ki, uşaqların ildə bir dəfə həkim müayinəsindən keçməyi onların gələcək həyat aktivliyi və funksionallığı üçün əhəmiyyətlidir.
Futbol izləmək onsuz da bir stresdir, insan sağlamlığına kifayət qədər böyük zərbə vurur. Amma futbolçu olmaq daha da təhlükəliymiş. Alimlər yeni bir tədqiqat aparıb və məlum olub ki, sən demə gənc futbolçuların beyni ilə qoca insanların beyni eyni olur. Buna görə də futbolçular adətən çox yaşamır. Çox maraqlı bir xəbərimiz var. Düşünürəm ki, bəzi valideynlər bu xəbərə baxandan sonra övladlarının futbolla məşğul olmasına qəti etiraz edəcək. Futbolçular arasında depressiya, yuxusuzluq, qeyri-adekvat davranış və ölüm epidemiyası yayılıb. Alimlərin gəldiyi nəticə futbol dünyasını sarsıdıb. Milli Futbol Liqası təhlükəli qaydaları dəyişməmək, əyləncə şoularından pul qazanmağa davam etmək üçün alimlərin araşdırmalarına mani olmağa və məqalələrini qadağan etməyə çalışır. Cavan oğlanların beyni qocaların beyni ilə eyni göstəricilərə sahib olub. Buna xroniki travmatik ensefalopatiya deyilir. Bu xəstəlik bir çox idman növlərində çoxsaylı xəsarətlər səbəbindən baş verir. Diş pastalarının ziyan olmağı ilə bağlı kifayət qədər xəbərlər dünyanın gündəmini alt-üst edib və bununla bağlı sizə biz də bir neçə xəbər vermişik. Lakin bugün səhər daha bir diş yaxalayan məcunlar və məhlullar haqqında maraqlı bir araşdırma çıxdı qarşımıza. Məsələ burasındadır ki, həmin bu diş məhlullarının insanda gələcəkdə xərçəng yaratma ehtimalı var, deyir alimlər. Baxaq görək, onlar bu fikirlərini nə ilə əsaslandırırlar? Həmin bu ağız boşluğunu yaxalayan məhlulların tərkibində nə var ki, alimlər bu qədər narahatdır? Ağız boşluğu üçün məhlullar xərçəngə səbəb olur. Araşdırmaya görə mütəxəssislər bunlardan hər gün istifadənin xərçəngə səbəb ola biləcəyini bildirib. Belçikanın Antwerpen şəhərindəki Tropik Tip İnstitutunun təhqiqatçıları məşhur ağız yaxalayıcı vasitələri barədə xəbərdarlıq edib. Bu vasitələrin tərkibindəki spirtin kolorektal və özofagus xərçənginə səbəb ola biləcəyi qeyd edilib. Araşdırmanın müəlliflərindən biri olan professor Chris Kenyoni deyib ki, insanları sözü gedən ağız yaxalayıcı məhsullar istifadə etməməyə çağırırıq. Şəkər xəstəliyindən əziyyət çəkən hamilə xanımlar bu dərmanları qəbul etdikdə gələcəkdə dölün inkişafına bu necə təsir edir? Bu barədə araşdırmalar çox idi, lakin indi yeni bir araşdırmanı diqqətinizə təqdim edirik. Məsələ burasındadır ki, diabet olan ataların da həmin dərmanları qəbul etməyi gələcək övladın sağlamlığına təsir edə bilərmiş. Necə? Sujetdə. İki yeni araşdırma hamiləlikdən əvvəl və hamiləlik zamanı diabet dərmanı olan metformindən istifadənin anadan gəlmə qüsurlara səbəb olmadığını sübut edib. Ənənəvi olaraq hamiləlikdə dölün sağlamlığı və yeni doğulmuş körpənin sağlamlığı məsələlərində ana diqqət mərkəzində olub. Getdikcə daha çox atanın da vacib olduğunu gördük deyə ata tərəfindən metformin istifadəsi və doğuş qüsurları ilə bağlı yeni araşdırmanın müəllifi Dr. Ron Rotten bildirib. Bilirik ki, diabet anada olanda təhlükə yaradır və bu diaqnozun atada olmağı da problem qaynağı ola bilər. Əgər siz sadəcə olaraq həyat tərzinizi dəyişib daha çox məşq etsəniz, pəhrizinizə diqqət etsəniz, bu hər halda faydalıdır. Ancaq dərman qəbul etməlisinizsə, metformin hər iki valideyn üçün təhlükəsiz seçimdir deyə Rotem məsləhət görüb. Rotem araşdırmasında komandası tərəfindən 1999-2020-ci illər arasında İsraildə doğulan 400 minə yaxın körpə haqqında tibbi qeydlərdən alınan məlumatları təhlil edib. Onlar bunu körpələrin atalarının yaşları, laboratoriya testlərinin nəticələri və dərman qeydləri kimi məlumatlarla müqayisə edib. Emosiyaların hamısı insan üçün doğma və əziz olmalıdır. Həm müsbət olanlar, həm də mənfilər. Təbii ki, qorxu da bunlardan biridir. Lakin bəzi qorxular var ki, onlarla yaşamaq çox çətindir və onları aşmaq artıq mütəxəssis köməyi olmadan mümkün olmur. Baxaq görək, insanlarda ən çox hansı fobiyalar olur və mütləq qeyd eləyin, sizin də bir qorxunuz varmı? Sosial şəbəkələrdə bizi izləyirsiniz, çox maraqlı şərhlər yazırsınız. Amma məhz bu sualın cavabı da mənim üçün çox maraqlıdır. Hündürlükdən və yaxud da hansısa bir heyvandan, ümumilikdə ola bilər ki, nəsə başqa bir nəsnədən qorxunuz var, bunları mütləq bizə şərhdə qeyd edin.
Fobiyaları olan yeniyetmələrdə müşahidə edilən nevroloji fərqlər digər narahatlıq formaları olan insanlarda müşahidə edilənlərdən daha çoxdur. Almaniyanın Humboldt Universitetinin psixologiya üzrə tədqiqatçısı Kevin Hilbert'in rəhbərliyi etdiyi tədqiqat qrupu, fobiyası olan insanların 12%-dən çoxuna təsir edən ən çox yayılmış narahatlıq pozuntusu olduğunu söylədi. Tədqiqatçılar xüsusi fobiyası olan 1400-dən çox uşaq və böyüklərin, eləcə də 3000-ə yaxın sağlam insanın MRT müayinəsini araşdırıb. Ən çox rast gəlinən fobiyalar heyvan fobiyaları 739 iştirakçı, qan, zədə və iynə ilə bağlı fobiyalar 182 iştirakçı olub. Tədqiqatçılar qan, zədə və iynə fobiyalarından əziyyət çəkən insanların heyvan fobiyaları olanlara nisbətən daha dərin dəyişikliklərə malik olduqlarını, bu fobiyaların daha yüksək idrak prosesləri ilə əlaqəli olduğu fikrini dəstəklədiyini söyləyib. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdə izləyin. Daha çox səhiyyə haqqında məlumat almaq üçün sağlamolun.az saytına daxil ola bilərsiniz. Xatırladım ki, xəbərlərin sponsoru Baku City Hospital-ın uroloq-androloqu Mirik Mətqiyasovdur. 050-662-6992 nömrəsinə zəng edib, böyrəklərinizdəki daşlardan tamamilə ödənişsiz, pertukan üsulu ilə əməliyyatla, icbari tibbi sığorta xətti ilə qurtula bilərsiniz. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.